Sabah axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərindən Nizami Gəncəvi prospekti ilə demək olar ki, Vaqif küçəsinin kəsişməsində 3,5 sot torpaqda, deməli 3 otaq burada, harasa 6-7 otaqlı, bax belə bir həyət evi satılır. Qiyməti çox insaflıdır, yəni 85 min manatdır. Hal-hazırda otaqlardan birini göstərirəm. 8-in 5-ədir. İnsə deməli həm zalını eyni zamanda deməli otaq kimi də başa düşmək olar. Bu otağın uzunluğu 8, eni isə 4 metrdir. Buradan deməli 3-cü otağa keçmək olar. Bu otaqlar, bax bu 3 otaq əla və keyfiyyətli təmir olunub. Bu otağın da uzunluğu 8, eni isə 4 metrdir. Yəni gördüyünüz kimi pəncərəsi var. Bu otaqdan deməli bu birisi otaqlara keçmək mümkündür. İnsan avyesinin alt hissəsini göstərirəm. Bax, qarşıda gördüyünüz deməli yol, küçədən gələn yoldur. Yəni Vaqif küçəsindən oradan bura olan məsafə təxminən 20 metr olar. Eyni zamanda avyesinin alt hissəsində deməli avyesinin uzunluğu 30, eni isə 10 metrdən çoxdur. 6-7 inamarka yerləşər. Navesin alt hissəsi həqiqətən çox böyükdür. Yenidən deməli navesin alt hissəsini göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 85 min manatdır. Qiymətindən mütləq razılaşma olmalıdır. İndi isə deməli 4 tonluq baseynisi var, 10 tonluq bakı var. Bax, bura bu zonadır. 5 nümrəli orta məktəb. Bax, bura baseyndir. Bura yenidən belə bir zonadır. Bura isə hamamıdır. Düzdür, razdevalka hamam. Ancaq burada mütləq iş görülməlidir. Yəni, təmir işi. 5 nümrəli orta məktəb çox yaxınlıqdadır. Şəhərin mərkəzidir. Qlamdan, yəni Unvermaqın yanında olan Sptafordan bura olan məsafə minimum 250, maksimum 300 metrdir. Bura isə birinci mərtəbə eyni zamanda deməli, badvalda demək olar. Bax, bu cürdür. Yenidən deməli gördüyünüz kimi evin ikinci mərtəbənin alt hissəsi bax belə bir vəziyyətdədir. Yəni çox keyfiyyətli material ilə tikilib bu həyət evi. İndisə ikinci mərtəbəyə qalxırım, düzdür. İkinci mərtəbədə olan otaqlardan bir balaca iş görülməlidir. Nizami Gəncəvi prospektindən bildiyiniz kimi bir neçə ədəd marşrutlar işləyir. Buranın letini mətbəx kimi də başa düşmək olar. Yenidən deməli 10 tonluq bakını göstərirəm. Qarşıdan mətbəqidir. Yəni şəhərdir bura. Başqa regionlar üçün onu deyim ki, şəhərin mərkəzidir. Bax, belə bir 3,5 sot torpaqda. Bax, belə bir həyət evinin qiyməti bugün üçün çox insaflıdır. Yəni 85 min manatdır qiymətində. Onu da deyim ki, razılaşma olmalıdır. Sənədi çıxarışdır. Asan xidmətdə alıq satqa gedən sənəddir. Bax, bura 4-ün 4-ədir. İkinci mərtəbədir. İkinci otaq isə bura koridoru idi. Burası deməli ikinci otaqdır, 5-in 6-yadır. Belə bir həyət evinin qiymətini yenidən təkrar edirəm. Bugün üçün başqa variantlara baxanda çox insaflıdır. Hər bir cəhətinə görə yenidən navesin alt hissəsini göstərirəm. 30-un 10-adır, 30 uzunluğudur, 10 metr isə enidir. Bax belə, sizlərə uğurlar.